Hörmətli izləyicilər, gördüyünüz bu gözəllik satılır və çox münasib qiymətə. Belə qiymətə bazarda mənzillər qalmayıb artıq. Görürsünüz, mütəmadi olaraq belə mənzillər çəkib paylaşırıq. Bir otaqdan iki otağa düzəlmə 59 min manata bütün mebel və texnikası ilə birlikdə satılan mənzili təklif edirik. Giriş qapısı bu hissədədir. Girişin solunda hamam otağı yerləşir. Bu kompleks Xırdalan şəhərinin Avpark kompleksidir, hörmətli izləyicilər. Yeni binadır. Hündür mərtəbəli 18 mərtəbəli binalardır. İki sürətli liftli yeraltı, yerüstü avtomobil dayanacağı var bu kompleksin. Giriş qapısının solunda belə bir giriş mebeli yığılıb. Tam hazır gir yaşa vəziyyətdə olan bir mənzildir. Bütün mebel və texnikası ilə birlikdə satılır. Belə bir zal studiya tipli düzəldilib. Mətbəx mebeli yığılıb və texnika avadanlıqlarla tam təchiz olunmuş vəziyyətdədir. Hörmətli izləyicilər, bax, belə mənzillərə o qədər çox tələbat var ki, alıb biznes məqsədilə çox rahatlıqla kirayə verirlər. Bax, belə bir mənzil. Studiya tipli qonaq otağı, burada isə yerləşir yataq otağı. Avpark kompleksində yerləşir. 31 kvadrat metrlik qanuni proyekt, bölünmə proyekt deyil. Nəzərinizə çatdırım ki, sənədləşmə xərcləri və digər xərclər bu qiymətə daxildir. Cəmi 59 min manata satılır. Almağa tələsin, alıb rahatlıqla 350 manata kirayə verə bilərsiniz. Sağ olun, salamat qalın.